Sabiq nazir Fərhad Əliyev və qardaşının oktyabrın 9-da Azərbaycanda keçirilən prezident seçkilərində tutduğu mövqe onların azadlığa çıxmasına səbəb oldu. Belə ki, prezident İlham Əliyevin humanist addım ataraq imzaladığı əf sərəncamında azadlığa buraxılacaq məhbuslar arasında sabiq iqtisadi inkişaf naziri Fərhad Əliyevin və onun qardaşı Aspetrol şirkətinin keçmiş sahibi Rafiq Əliyevin də adı çıxdı. Ümumilikdə demək olar ki, artıq bizim müstəqilliyimiz əldə edildikdən sonra 55-ci əf sərəncamıdır bugün icra olunan və bu 55 əf sərəncamınla 5680 nəfərdən çox adama şamil olur. Prezidentin Qurban Bayramı münasibətilə imzaladığı sərəncamla azadlığa buraxılan Fərhad Əliyev və qardaşı Rafiq Əliyev bugün Fəxri Xiyabanda Heydər Əliyev və Zərifə Əliyevanın məzarını ziyarət ediblər. Azadlıq çox şirin nemətdir və bugün bu bizə qismət olub. Allaha şükürlər olsun. Bugün Qurban Bayramıdır. Hamının Qurban Bayramını təbrik edirəm. Ona görə bugün bizim üçün iki qat bayramdır. Həm həbsdən azad olunmuşuq, qardaşımla mən, eyni zamanda bizimlə birlikdə onlarla 153 nəfər cənab prezident fərman verib və həbsdən azad edib. Çox şadam ki, mən bugün azadlığa çıxıram. Cənab prezidentə sonsuz minnətdaram ki, məni və qardaşımı əfv etdi və anamın ona olan müraciətini yüksək qiymətləndirdi. Fərhad Əliyev əff olunandan sonra vəzifəyə təyin oluna biləcəyi ehtimalına da münasibət bildirib. O deyib ki, hakimiyyətdən heç bir vəzifə gözləmir. Ancaq hər bir halda bundan sonra da planlarının olacağı, harada fəaliyyət göstərəcəyindən asılı olmayaraq, Azərbaycan xalqına, dövlətinə xidmət edəcəyini də vurğulayıb. Bildirək ki, azadlığa buraxılan Əliyev qardaşları artıq Bakıda evlərindədirlər. Heç nə gözləmirəm. Yəni yeni vəzifə və yaxud başqa bir şey. O gözləməklə bir şey olmaz. Çalışmaq lazımdır ki, faydalı olasın. Qeyd edək ki, sabiq İqtisadi İnkişaf Naziri Fərhad Əliyev və qardaşı Rafiq Əliyev 9 oktyabr seçkilərində Prezident İlham Əliyevə səs verib. Ondan öncə isə əflə bağlı ölkə başçısına müraciət ediblər. Xatırladaq ki, Fərhad Əliyev dövlət çevrilişinə cəhd ittihamı ilə 2005-ci ilin oktyabrında həbs edilib. Amma 2007-ci ilin martın 5-də bu ittiham başqa icraata birləşdirilərək cinayət işindən ayrılıb və ona dövlət əmlakını mənimsəmə ittihamı irəli sürülüb. 2005-ci ilin oktyabrın 19-da parlament seçkiləri ərəfəsində öz xidməti kabinetində həbs edilən Fərhad Əliyev məhkəmənin qərarı ilə 10 il müddətinə azadlıqdan məhrum edilib. Könül Rasim qızı, Vizyon TV.